Koronavirusa qarşı peyvəndin vurulmasına dair onsuz da artan söz söhbətin pik nöqtəsini Azərbaycan həkimləri qoyur deyəsən. Bakıda 14 nömrəli Birləşmiş Şəhər Xəstəxanasında çəkildiyi iddia olunan görüntülər insanları bir qədər də narahat edir. Tibb bacısı güya peyvənd vurur, əli ilə iynəni gizlədir və saxta sənət yazır. İddialara görə bu prosedurun qiyməti 50 manatdır. Qeyd edək ki, artıq hər iki tibb bacısının işdən çıxarıldığı bildirilir. İki həkim var içəridə. O bir həkim Pakinkanın həkimidir.